Şeyx Salih Əl-Fəvzan Hafizahullah buyurur ki, yəcib ən nübeyyin əl-haqq minəl batil. Bizə haqqı bəyan etmək vacibdir. Yəni, batilin içərisindən, batildən haqqı bəyan etmək vacibdir. Radiyə mən radi və saxit mən saxit. Yəni, kim razı qalsa da, razı qalmasa da. Yəni, kim razı qalır, razı qalsın. Yəni, kim razı qalmır, qəzəblənirsə, qəzəblənsin. Yəni, buna baxmadan deyir, yəni, bizə haqqı demək vacibdir, kim qəzəblənsə də. Yəni, kim razı qalsa, razı qalmasa fərq eləmir. Yəni, haqqı demək vacibdir. Həqiqətən də yəni, bu məsələ çox ciddidir. Bəzi insanlar görsən, kiminsə razılığına görə haqqı gizlədir və ya kiminsə qəzəbinə görə haqqı gizlədir və ya kiminsə razılığına görə batili deyir və kiminsə razılığına görə gizlədir. Yəni, bu məsələ çox ciddidir. Ona görə vacibdir bizim üzərimizə ki, batildən haqqı, yəni haqqı həmişə deyək, daima haqqı deyənlərdən olaq, kimliyindən asılı olmayaraq, yəni kimsə razı qalacaq və ya razı qalmayacaq. İxlasla.com saytı tərəfindən təqdim olundu.